Salam hörmətli namizədlər, xoş gördük hər birinizi. Konstitusiyaya aid olan belə bir test tapşırığını izahına baxacağıq. Fikirlər qeyd olunub və bu fikirlərin bu maddələrin hansının da olduğunu uyğunlaşdırmaq lazımdır. Və yəxtəki qəbul imtahanında da istifadə olunur bu tipli testlər. Burada qeyd olunanların hər hansısa biri bu maddələrin heç birinə aid olmaya da bilər. İnsan və vətəndaş hüquq və azadlıqlarının Azərbaycan Respublikasının vətəndaşlarına laiqi həyat səviyyəsini təmin etdirməsi dövlətin ali məqsədidir. Bu fikir Konstitusiyanın 12-ci maddəsində qeyd olunub, yəni dövlətin ali məqsədi maddəsində. Bu bu maddələrin heç birinə aidd deyil. İcra hakimiyyəti prezidentə mənsubdur. Bu Azərbaycan dövləti maddəsində qeyd olunub. Prezidenti Azərbaycan İskansı Silahlı Qüvvələrinin ali başkomandanıdır. Bu fikir nə dövlət nə də dövlət başçısı maddəsində qeyd olunub. Bu silahlı qüvvələr maddəsində, yəni maddə 9-da qeyd olunub. Dövlət hakimiyyəti daxili məsələdə yalnız hüquqla məhdudlaşır. Bu Azərbaycan dövləti maddəsindən aid olan bir fikirdir, yəni 7-ci maddəyə. Azərbaycan Respublikasının prezidenti Azərbaycan xalqının vəhdiliyini tərənnüm etdirir və dövlətçiliyin varisliyini təmin edir. Azərbaycan xalqının vəhdiliyini tərənnüm yox təcəssüm etdirilməli idi. Ona görə bu fikirdə yanlış fikirdir. Azərbaycan dövlətinin başçısı Azərbaycan Respublikasının prezidentidir. O, ölkənin daxilində və xarici münasibətlərdə Azərbaycan dövlətini təmsil edir. Bu fikir isə Azərbaycan dövlətinin başçısı maddəsində qeyd olunur. Yəni 1B, 2F doğru cavab olacaq. Bu sualın doğru cavabı A variantı olmuş olur. Bu tipli sualları da yəni göz önündə saxlayın, çünki kəbu imtahanlarında istifadə olunur. Hansı fikirlərin, hansı maddədə olması ilə bağlı